qardaşlar, ən çox önəm verməsi, ən çox əməl etməyi lazım olan məsələlərdən biri də gözəl əxlaqdır. Gözəl tərbiyədir. Əxlaq dini bir məsələdir. Sadəcə ictimai bir məsələ deyil. Həmçinin dini bir məsələdir bu. Din məsələsidir. Həmçinin imanla bağlı olan qismlərdəndir iman məsələsi. Ona görə Allah Azza və Cəllə Muhammed sallallahu aleyhi və səlləmi gözəl əxlaqına görə böyüyür. İnnəkə lə'alə xuluqin azim. Sən həqiqətən gözəl əxlaq üzrəsən. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, sən həqiqətən gözəl əxlaq üzrəsən. Peyğəmbər sallallahu aleyhi və səlləm gözəl əxlaqlı olduğuna görə Allah Azza və Cəllə Muhammed sallallahu aleyhi və səlləmə səna edir. Ayşə radiyallahu anhədən soruşurlar Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı haqqında. Ayşə radiyallahu anhə deyir ki, kənə xuluquhu Qur'an. Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı Qur'an idi. Nə deməkdir, qardaşlar, bu? Bu o deməkdir ki, Qur'an nəyi əmr edirdisə, Peyğəmbər s.ə.v onu əməl edir. Qur'an nədən çəkindirirdisə, Peyğəmbər s.ə.v ondan çəkinirdi. Əxlaq da burdadır. İmanla əxlaqın, qardaşlar, böyük irtibatı var, böyük bağlantısı var. İnsanda iman nə qədər güclü olarsa, insanın imanı nə qədər yüksək olarsa, o qədər o insanın əxlaqı yüksək olar. İnsanın imanına görədir əxlaqının nisbəti. Muhammed sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur. Səhih hədisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur. Sizin iman baxımından ən kamil olanınız İman baxımından ən kamil olanınız, əxlaq baxımından ən yüksək olanınızdır. Hədisə fikir verir. Sizin iman baxımından ən yüksək olanınız, ən yüksək imanlı olanınız, əxlaq baxımından ən gözəl əxlaqlı olanınızdır. İnsanın imanı, insanın əxlaqı, insanın imanı təqvası nə qədər yüksək olursa qardaşlar, onun o qədər nisbətində insanın əxlaqı da olur. İman, insan başı aşağı gəzmək demək deyil. İnsan qaş-qabaq gəzmək demək deyil. İnsan sifətini turşudaraq gəzməsi demək deyil. Başı aşağı gəzmək deyil. İman, sadiq, doğru iman, Allahın əmrlərinə təslim olmaq, Allahın qadağanlarına çəkinmək və gözəl axlaq sahib olmaqdır. Ən böyük əlamətlər bunlar. Ona görə əxlaq deyildikdə, qardaşlar, Hər şeyə fikir verməlisən. Hər davranışın, hər hərəkətin yerində, zamana uyğun, məkana uyğun və miqdarında olmalıdır. Yekə ilə, özündən yaxşı ilə necə davranılır, özündən balaca ilə necə davranılır, dostunla necə davranılır, qonşunla necə, qohumunla necə, yaxınla, uzaqla, bunların hamısını yeri yerində eləməlisən. Baxın, əxlaqa dalalət edən Dini göstərişlərdən biri də Muhammed sallallahu aleyhi ve sellem deyir ki: "Mən kana minkum yu'minu billahi vel-yevmil axir fel-yukrim jarahu." Başqa bir rivayətdə fel-yukrim dayfahu. Sizdən kim Allahı axirət gününə inanırsa, qonşusuna, başqa bir rivayətdə müsafirinə, qonağına hörmət eləsin. Başqa bir hədisdə gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: Mən kənə minkum yu'minu billahi vəl-yevmil-əxir fəl-yəqul xayrın əvlə yəsmur. Sizdən kim Allaha və ahirət günə inanırsa, ya xeyir söyləsin, ya da sussun. Başqa bir hədisdə Peyğəmbər s.ə.v buyurur, müsəlmanların bugünkü gündə, cümə gününün hutbəsində də keçdi. Peyğəmbər s.ə.v buyurur, Əl-Muslimu mən səlim əl-Muslimunə min lisəni və yədi. Gerçək müsəlmanı müsəlmandır ki,
onun nə əlindən, nə dilindən başqa müsəlmanlar əziyyət çəkmir. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, يُسَلِّمُ السَّغِيرُ عَلَى الْكَبِيرُ وَالْقَلِيلُ عَلَى الْكَثِيرُ وَالْجَارِ عَلَى الْقَاعِدِ Balaca yekiyə salam verməlidir. Yaşda balaca olan, yaşda böyük olana salam versin. Az toplum, çox topluma salam versin. Yeriyən insan, oturan insana salam versin. Əxlaqdır. Əxlaqdır. Dini göstərişlərdir, dini əmirlərdir bunlar. Bunların hamısı ictimai əxlaqdır, qardaşlar, tərbiyədir. Muhammed sallallahu aleyhi ve sellem sahabələri onu ziyarət edəndə örtərdi bədənini, ayaqlarını. Adətən onların qabağında abırlı, yəni ki, paltarı yeri-yerində görsənər Muhammed sallallahu aleyhi ve sellem. Yəni, bəzi, bunu nəyə görə deyirəm? Bəzi qardaşlar var, qardaşlar, bunu üzülərək deyirəm. Və eyni zamanda bu deyilməlidir. Qardaş var. Elə bir libas geyinirlər ki, zərrə qədər həyası olan adam ona baxmağa utanır. Hələ geyinməkdən danışmıram. Şortikdə. Dizdən uxarı şortikdə cəmatın yanında gəlir. Və yaxud da dizdən aşağı şortik geyinir, dapada övratını vəsf eləyəsi şəkildə. Dapada. Otursa, əyilsə, belə işe çıxır. Demirəm arxasını. Nədir bu? Əxlaqdır bu. Əxlaq deyil, tərbiyəsizlikdir bu. Bu, həyatsızlıqdır bu. Bu, mədəniyyətsizlikdir bu, səviyyəsizlikdir bu. Kim istəyər ki, yəni onun zövcəsi, anası, bacısı, bacısının qabağında hasta bir dar şalvarda bir oğlan gəlsin, otursun. İstəməz. Amma özü yola çıxanda, hətta məscidə belə elə gələnlər görmüş. Bəzi yerlərdə var. Özünü yaxşı olan görür sanki. Qardaşlar, belə şey olmaz. İnsan mədəniyyətdir, insan, İslam dini mədəniyyətdir, İslam dini kultura dinidir, səviyyə dinidir, əxlaq, tərbiyyə dinidir. Bununla görə dedim ki, Muhammed sallallahu aleyhi ve sellem bəzən yatanda üstü açılardı, bəzən evdə tək olduğu zaman isti olanda üstündə paltarı çıxardardı, amma yanına adam girdikdə Peyğəmbər sallallahu aleyhi ve sellem örtünərdir. Bunun ən böyük dəlillərindən biri nədir? Osman radiyallahu anh yanına girəndə Peyğəmbər sallallahu aleyhi ve sellem neyləməsi? Dizini daha da çox örtməsi, övrat yeri bağlı idi. Hətta dizini belə örtməsi, hansı ki övrat deyil. Həyəydən, kişi-kişidən, daha fəzilətli, ondan aşağı fəzilətli olanın qabağında bunu eləyir. Çünki əxlaq sahibi, Peyğəmbər s.ə.v bizim örnəyimiz idi hər şeydə. Ona görə qardaşlar, bugün tərbiyyə, mədəniyyətə, əxlaqa, daha çox önəm verməniz lazımdır. Bəzi qardaşlar var, danışdığı zaman qarşısındakinin yaşını unudur. Əli ilə, ayağı ilə, nə bilim, danışanda küçümsəyərək danışmaq. Hətta tutaq ki, cahil olsun. Yəni, tutaq sən, maşallah, hər şeyin yerindədir, amma qabağındakı yaşlı adam cahildir. O demək deyil ki, sən o insana qarşı qovud danışmalısın. Və yaxud da yanındakı yaşlı bir adam danışarkən, bu şeyə də biz şahid olmuşum, yanındakı yaşlı bir adam danışır, sən onun yüzünə baxmırsan, sağa baxırsan, sola baxırsan, qulağını qaşıyırsan, belini qaşıyırsan, gözünü qaşıyırsan, bu adam qabağındakı insan sənin sifətinə baxa bilmir. Və bu tərbiyyəsizlikdəndir ki, bir adam sənlə danışdığı zaman, sən adamı danışa-danışa qoyub, Gək böyrünü dəyini, ona boylansan, gək buna boylansan, qaşansan. Ətməli bir gibi bir düşün. Bunlar düzgün deyil, qardaş. İnsan adamdan utananda yerə baxa bilər. Ye birdən nəsə acil bir şey oldu, ehtiyac var, çevrilə bilər. Mən bundan danışıram ki, insan qarşındakı saymır, o adamın danışığı sanki boş şeydir,
yanında qarşısında yayını. Olmaz, bu da düzgün deyil. Və həmçinin qardaşlar, başqa şeylər olur. Məsələn, avtobusa minirsən, qatara minirsən, metroya minirsən, ictimai yerlərdə olursan, çalış orada olduğun zaman özündən yaşlılara bax yine. Hətta kafir olsa belə, hətta xristiyan olsa belə, yaşlı kişi gördün, yaşlı qadın gördün, onların başının üstündə ayaq üstə tərk edərək sən oturmağı seçməyinə. Ayıbdır. Onu bilsin ki, bir gözəl axlaq göstərəsən, sənin bu davranışın, sənin gözəl davranışın ola bilsin, o adamın sənin dininə gözəl, sənin dininə gözəl zənninə səbəb ola. Sən gözəl davrandıqca o adam sənin dinini sevər. Amma sən gövut olsan, deyəcəklər, bax, eşitdiyimiz müsəlmanlar haqqında olan şey doğruymuş. Bugün İslam'a qarşı hərb var. İslam'a qarşı düşmənçilik var. Qazetlər İslamın əleyhinə yazır. Əksəriyyəti. İnternet saytları əksəriyyəti İslamın əleyhinə. Hər kəsi terörist kimi, hər kəsi qəddar kimi, hər kəsi radikal kimi cürbəcür adlarla, cürbəcür bəhanələrlə İslamı dağıtmağa çalışırlar. Və hər kəs artıq bunun farkındadır. Hər kəs bunu dərk edir, başa düşür. Ona görə, qardaşlar, biz hər şeydə İslamın əmr elədiyi şəkildə olmağa çalışmalıyıq. Gerisi önəmli deyil. Və həmçin əxlaq məsələlərindən, qardaşlar, əxlaq məsələlərindən həmçinin qardaşlar arasında bir-birini görəndə görməməzliyə vurmaq olmaz. Görəndə qardaşa qarşı səmimi olmalsan, salam verməlisən və yaxud da bir qardaşa müəyyən şeyinə görə hörmət eləməməlisən. Yəni, filanın yaxşı maşını var, ona görə hörmət edirsən. Pulu var, ona görə hörmət edirsən. Filanın vəzifəsi var, ona görə hörmət edirsən. Filan yaxşı olandır. Bu şeylərə görə əxlaqsızlıqdır adama. İlla bu şeylərə görə hörmət eləmək. İnnə əkramakum əndəllah ətqakum. Sizin Allah qatında hər hörmətliniz, ən çox Allahdan qorxanınız. Miqyas, əsas ölçü, sənin müsəlman qardaşın İslam'a olan bağlantısı ilə olmalıdır. Bu çox bir şeydir ki, məsələn, insanlar, varlılar bir yerə toplanan, pullular bir yerə toplanan, kasıblar başqa bir yerə toplanan. Məclis ola ancaq varlılar toplanan, orada kasıbların payı olmayan. Ən şərli toplanmaq budur, ən şərli məclislər də budur. Çalışkinə, açıq-açıqlar deyirəm, qardaşlar, və zərrə qədər də şübhə yoxdur. Şübhə etmə. O məclisə getdinsə, bax yenə, əgər orada ancaq imkanlı adamlardırsa, o məclisdə kasıb adam görmədinsə, Allah rızası üçün o məclisi tərk elə qayıdır. İnan ki, ən şərli olan məclislərdən biridir yer üzündə. Oturma orada, Allah üçün oturma. O yemək içmək məclisinə ki, getdin və orada ancaq varlıların toplandığını gördün, Allah üçün tərk elə gəl. Çünki Rasulullah sallallahu aleyhi ve sellem o cür məclislər ən şərli məclis adlandırır. Ona görə bizlər həm məclis edəndə, həm məclisdə oturanda qardaşlar, orada kasıb, imkansız, mütəvazi insanları da yer açmalıyıq. Və insanlar arasında davranarkən onların kimliyini, vəzifəsini önəmsəməməliyik. Önəmli olan həmin insanın dini olmalıdır. Dində görə insan sevilməlidir. Dində olan nöqsanına görə də buğd olunmalıdır. Və salam. Allah üçün sevmək, Allah üçün nifrət etmək buna deyil. Əxlaq çox önəmlidir, qardaşlar. Bugün bu yaşadığımız dönəmdə xüsusən buna fikir verməmiz daha vacibdir. Daha vacibdir və daha önəmlidir. Çünki Həsən Basr rəhməllah, baxın, İslamın birinci əsrində yaşayıb. İslamın birinci əsrində yaşayıb. Ən qızıl dövrdə deyir ki, "Ud'un nəsə bi əməlikum, lə bi əqvalikum." İnsanları əməllərinizlə dəvət edin, sözlərinizlə deyin. Davranışlara fikir vermək lazımdır. Hər yerdə sənin hərəkətlərin, sənin davranışların başqalarının gözündə İslam ölçüsüdür. Səninlə ölçüb biçirlər İslamı. Ona görə
Elm adamlarından biri deyir ki, İslamın ən böyük düşməni cahildir. Cahil müsəlmandır. Çünki o müsəlman, bir cahil müsəlmandan törənən əməllər bir çox insanların İslam'a girməyinə mani olur. Elə bilər ki, İslam belədir. İslam'a qarşı pis zənn edirlər. Bir çox insanlar İslam'a nifrət edir cahil müsəlmanın ucubatından. Ona görə çalış, İslam'a xeyir ver. Xeyir verə bilmirsən, İslam'a zərər vermə. Və daim əxlaqını düzəltməyə, əxlaqını gözəlləşdirməyə və əxlaqını genişləndirməyə çalışır. Allah Azza və Cəllə biz gözəl əxlaqlı bəndələrini etsin. Amin. Allah Azza və Cəllə bizlərin təqsirlərini keçsin. Amin. Allah Azza və Cəllədən diləyirəm ki, bizləri salih bəndələrini etsin. Amin. Və sallallahu aleyhi və səlləm və bəyətlərə nəbiyyə Muhammed.